Mənim əziz qavallarım, mənim əziz çəkilərim, sizi bugünkü gündə bu gözəl bayram münasibətində təbrik edirəm. Sizi və sizin əzizlərinizi təbrik eləmək istəyirəm. Gözəl bir bayramlara çatasız. Həməşə elimizdə, ubamızda, ailələrimizdə bayram keçmiş olsun. Sağ olun. Իսուրը ծարմատեպեպի դարոգործ դպիտ արջենումիս դացղեպամդը կագզել դեպա ես ոտխի ծիլիս դա գիտեղ պրոշեն գում պերյոչի ես արի չյանի ծմոպա մեգոբրուպա ուրդի էթովա դա դամերցմունետ ամբ իրոբեպշի խոյլապերի ձալեն արգատիք Չվենի սոպլիս միտրի կարգը ձիգնի գամովուշո գավմիս չես ախեպտա այդ զարգատգը դերտեկի զիգնիս հատքեն մարդալի ազերվայջանուլա տարիս մայնց սամացորը բիրդա բիտրով նացելուբրի մայնց վիստավլի բատոնը կախա խելաս Ամին դիտցոտ այսետի գամոգույի դա կարգի, պիքրով ձալիան կայգոնիզի է բեպ գվեքնևա, գվեքնևա կոնցերտի, գվեքնևա գիտավովա, դա ակավար տխելանի չեն, չեն դեպուտատի ծակարիս, ասև է սայնչոս սարմովատգենլեպի Բատլով թխեն ձերտատի, թարման ալիև ձիգնիս կաչոտում է հերտիցինի գավլիշ է սավ, ակցեր երամ ես գաբալիա, էլ չի բայ, բիզիմ սավերին, էլ չում բայ, բուտա բիզիմ էր ժելողոլումուզդու Ազարբայճան սավերին է մուավինդի ոչ կանդինիսը, ոչ կանդինը գա նորուզու տեպրի գրեմայ Bayram münasibətində bu bayram birlik, qardaşlıq, bərəkət bayramdır, dostluq bayramdır. Tək şey bizim ev, həm də Gürcü xalqının bayramı sayısab olunur. Buna görə də biz ələrə verib bu bayramı keçirməliyik və öz dostluğumuzu, öz birliyimizi göstərməliyik. Buna görə də mən rayon rəhbərliyinə, rayon başçısına və deputatına və kəsə bizim soydaşlarımıza, el oğlanlarımıza təşəkkür edirəm ki, mənə dəvət edəmişsiniz. Bugün mən səfir Dursun hesabım adından çıxış edirəm və onun təbriklərini sizə çatdırmaqda böyük ishar duyuram. Sağ olun, çox sağ olun. Çox sağ olun, Ayalçan. Sizə də eyni zamanda Burak Abaldır, Fərman müəllimin kitabı. Tanış ol, hamısınızə yenə Gözəl bayram əhval rücəsi arzuluram. Yaxşı olun, möhkəm olun, Fərman müəllimin sözünə qulaq asın. Sağ ol, Fərman. Sağ da nəliyyətlər arzuluram. Sağ ol. Bir daha sizlərin Noruz bayramını vərək olsun. Bir daha bu gözəl günləri Allah müsəlman deyən kəsə, Azərbaycanlıyan türk deyən kəsə və bütün millətləri dinindən, irqindən asılı olmayaraq sevən hər bir kəsə Allah bu günləri çox görməsin. Bir daha Noruz bayramımız mübarək olsun. Noruz bayramı Azərbaycan xalqının, Azərbaycan türklərinin, eləcə də müsəlman dünyasının bir günlük, iki günlük, beş günlük bayramı deyil. Bu bayram bizim İslamiyyətdən qalaq ki, ateşpərəsliklə bağlı olan bir bayramdır. Bu bayramda xalqımızın yüzillərin o üzündən gələn təcrübələri yaşayır. Bir daha xalqımızı təbrik edək, bir daha balalarımızı Atalarımızı, analarımızı, balalarımızı təbrik eləyək, onların Noruz bayramı mübarək olmuş olsun. Eldən ayrı ömür olmur, gün olmur, eli sevən ürəklərdə kin olmur, nədən araz yuxularım kin olmur, haçanacan yuxularda çay görür, nələr gəlir başımıza qoyuyorum. Bu qanlı qadalı, bu davalı, qılınçlı, toplu, tüfəhli, tanklı dünyada yaşamaq bayram şənliklərini qeyd eləmək valla böyük hünərdir.
Və mən şədəm ki, bu günləri Gürcüstanda biz öz dinimizi, dinimizi, bayramlarımızı inkişaf etdirə bilirik. Şadıq ki, bəlkə də Allah bizə elə bir xoşbəxtlik bəxş edib ki, bu bayramı biz Gürcüstan torpağında Gürcülərlə, bütün Asetinlərlə, başqa millətlərlə çiyin-çiyinə qeyd edə bilirik. Gürcüstan torpağına Novruz boyu xoşbəxtlik, gözəllik gətirsin. Bir daha təkrar edirəm, qanlı qadalı dünyamızdan Allah bizləri uzaq eləsin. Bu yerdə ən gözəl söz, ən böyük həqiqət, ən böyük yük. Sözsüz ki, bizim içimizdən gələn, ruhumuzdan gələn sazımıza düşür. Elə bayram şənliyimizi də sazımızla açaq. Sazımızla açaq, kemimiz saz olsun və yazımız yaz olmuş olsun. Qursun Asif Məhərim bəy meydana. Sağ ol. Əziz doğma elim obam, qabal elim, hər birinizin Noruz bayramınızı təbrik edirəm. Arzu edirəm ki, bütün ailələrdə körpə gülsün. Arzu edirəm bütün ailələrdə toylu düyünlü günlər olsun. Bu Noruz bayramı ruzu, bərəkət, bizlərə taqət, xoş firavanlıq, gözəl günlər Allah Taala qismət eləsin. Bütün bu qabal elimizə, valideynlərimizə, böyüklərimizə, axsaqqallara, yol üstündə sərt baxışlı bir qala, dörd kəndi var hər birisi ay, para, göz dikən düşmənlərin gözündə yara, kişilər məskəni canım qabalım, gəlim torpağında doyunca qalım. Alınmazdı, basılmazdı bir çənli beldi, yuxudur, rüyadır, sanki bir sirdir. Rövşən də gələnmirdi gör neçə ildi, kişilər məskəni canım qabalım, gəlim torpağında doyunca qalım. Elbizə, obamıza eşq olsun. Bugün bu imkanları bizə yaradan bizim başçılarımıza Namaz bəy başda olmaqla, həmsinin elimizin obamızın toylar kralı, bizim babamız olan Fərman Əliyevə eşq olsun. Sağ olun, alqışlar gəlsin bizim musiqiçilərin elimizin obamızı şərəfinə. Əliyar müəllim, hər birinizi salamlayıram, bir daha mübarək olsun. Derdimi dağlara
yaşasın, parmaqları yorulmasın, səsi titrəməsin. Azərbaycan xalqının illərin o üzünə, əsrlərin o üzünə gedəcək ən böyük sərvətlərindən biridir saz. Və sazı çaldıranda gərək zulüm-zulüm ona qulaq asasan. Sağ olun ki, sizlərə qulaq asdınız, bəyə belə bir dəstək verdiniz. Əziz eloğullar, hörmətli qonaqlar, əziz qabalılar. Sizlərin hər birini bayram münasibəti ilə təbrik edirəm. Sizlərə can sağlığı, uzun ömür arzulayıram. Qoy bunu Novruz bayramı öz gəlişi ilə ellərimizə saadət, ailələrimizə xoşbəxtlik, süfrələrimizə ruhi bərəkət gətirsin. Qoy dünyamız əmin amanlıq, aydın səmada olsun. Abxaziya ağrımızı, Asetiya acımızı, Qarabağ dərdimizi dillərdən uzaqlaşdırsın. O məsələlə həll olsun. Arz eləyək ki, hər bahar bayramı gələndə insanlar biraz da yaşamaq uğrunda mübarizə aparır. Qoy bu mübarizə daha güclənsin. Sizlərin hər birlərinə uzun ömür, can sağlığı arz eləyirəm və bahar tərəvətli olmanızı istəyirəm. Bir daha bahar bayramınız mübarək olsun. Sağ olsun, sağ olsun Əliyar bəy, sözümlə, söhbətimlə bizlərə dayaqdır. Nə bacarırsınızsa balalarınızı dindirin. Doğru gecikdiyinə görə biraz yəqin ki, bizi Fərman qardaşımız və Bayram qardaşımız üzrə bilərlər. Saz bizim dünyamızdır, saz bizim laylamızdır, saz bizim varlığımızdır. Buyur Bəkir bəy. Hər vaxtınız xeyir olsun. Hörmətli ağsaqqallar, hörmətli əmlər dayılar, hörmətli analar, bacılar. Bir daha bu gözəl ilimiz, Novruz bayramımız mübarək olsun. Allahdan arzu edirəm bütün elimizə, obamıza əmin-amanlıq, ölkəmizə əmin-amanlıq, bütün ailələrdə və bütün sənəsirlər arasında əmin-amanlıq. Sülh, gözəl Allahın bizə bəxş elədiyi gözəl can sağlığı. Bir daha mübarək olsun və icazənizlə gözəl bir Koroğlu cəngisindən hər birini salamlayırım. Və Allah buyur görək, hörmətə dəyər müsiqçilər.
Can mübarək olsun. Var olun. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Mən də hər birinizin Novruz bayramınızı təbrik edirəm. Düşəri ruzulu, bərəkətli olsun. Can sağlığından, xoşbəxtliklə, ailə sağlığından. Çox sağ olun. Gənc müğənnimizə var olsun deyirik, bir daha sağ olsun deyirik. Sağ ol bayram! Sağ ol, yaşayın bir yaşa, vaxt olsun ki, fərman kimi, artısanlı, bizim oxumuşlarımız, ad qoyub getmişlərimiz kimi artısan qazanmış ol. Thank you.
çox tarixi yadigarları gələcək adlı qatara minəcək, gələcəkdə xatırlanacaq. Necə ki, biz öz şanlı keçmişimizi, şanlı tarixi şəxsiyyətimizi yad edirik, eləcə də günlərin bir günündə bu adda, bu sanda, bu gözəllikdə bir adamın oxuduğunu, Fərman Əliyevin oxuduğunu qabal dönə dönə xatırlayacaq. Mən o günə hökmən inanıram. Mən Fərmanın səsi tarixin o yüzünə gedib çatacaq. Sağ ol Fərman, qabal elləri sizlərlə fəxr edir. Elə hamımız fəxr edirik. Sağ ol. Çox sağ olun Fərman müəllim. Hər birini zürəkdən salamlayıram. Bayramımız mübarək olsun. Möhtəşəm, əzəmətli xalqım mənim. İlk öncə hər birinizə uzun ömür, can sağlığı, ailələrinizə ruzi, bərəkət, din, iman və hər bir Noruz bayramını, hər bahar bayramını belə sevə-sevə, elli, obalı, qohumlu, qardaşlı, başqa xalqın nümayəndələrinlə də qarşılamağa hər birimizə nəsib olsun. Və bugün əziyyətini çəkən kameraman qardaşlarımıza var ol deyirəm. Bugün əziyyətini çəkən bu gözəl musiqiçilərimizə vah, Həva xanım da gəlir. Hoş gördük, hoş gördük. Salamlayırıq elimizdə, obamızda. Və bizim Həva xanım da bizim bayramımıza qoşuldu, gəldi, çatdı. Çox sağ olasınız. İndi bir gözəl mahnı oxuyarıq inşallah sizlər üçün. Gözəl ansambuldan gəlsin. Bir daha bayramınız mübarək olsun. Alqışlar, alqışlar. Sağ ol, ustad. Sağ ol.
mübarək olsun, hörmətli elm, obam, dəyərli insanlar, bizlərə, bax biz sənətkarlara dəyər verən insanlar. Allah razı olsun hepinizden. Novruz bayramımız düşər olsun elimizə, obamızə, devlətimizə, millətimizə, bütün dünyaya. Və söz mənimdir təbii ki, növbə mənimdir, amma mən növbəmi istəyirəm ki, bizim qonağımız olan bir dənə xanım müğənnimiz var. Azərbaycanın gözəl güşələrindən biri olan Balakən rayonuna xoş gəlmişsən, səfa gətirmişsən hava xanım. Ona görə də mən söz istəyirəm, sizə verəm. Söz meydan sizindir, buyurun. Estağfurullah, buyurun. Çox sağ olun Fuad qardaş. Elə bizim gözəl müğənnilərimiz hamısı burada. Başda Fərman Əliyev olmaqla Məqsəd, Rasim, Asif, Mahir. Hamınızı çox istəyirəm. Yunus, Bəkir müəllim, Mevlud. Bir daha əziz qaballılar, sizlərin bayramınızı təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı, həmişə belə gözəl bayramlarda görüşək deyirəm. Və bir gözəl mahnı ilə sizləri feyziyab eləyəcəm. Bir daha bayramınız mübarək olsun. Həvəb, xoş gəldiniz. Və Fuad qardaşımıza da sağ ol deyirik ki, xanım olaraq hörmətinizi göstərdiniz. Var olun. Çox sağ ol Fuad, çox sağ ol. Allah razı olsun. Vallahi çox olmasam da olardı, oxusam da olardı. Elə önəmlilərimiz də buradadır. Mən də elə sizinkiyəm. Güzel, hoş olsun ustalarımıza. Çeviri ve Altyazı M.K.
xanım, indi də gözəlliyi durluğu olan Fuat qardaşınız oxuyacaq. Minnətdar mənim. Baş ayrımdan o səslərdən, bu gözəl səslərdən biridir. Allah elimizdə. Sağ olun. Çox sağ olun, var olun. Baba xanım, ürəyinizdə sağ olun, səsinizdə sağ olun. Bir daha elimiz obamız var olun, sağ olun. Elə də ki, bu gözəl devlətimiz Gürcüstan, Azərbaycan, bir alqış gəlsin hər iki devlətin şərəfinə. Var olun, əslan əlləriniz dərk görməsin, eşq olsun hər birinizə. Dolasıyam, sənə qurban olum. Qabağımda qalasıyam, sənə heyran olum. Bu qədər gözəl insanlar olan yerdə mən nə ritmlə oxumalıyam? Nələr görə bütün hər kəsdən? Mən davalan balasıyam, sənə qurban olum. Davalımda dalasıyam, sənə heyran olum. Var olun, sağ olun sənətkarlar. Qısa heç kimin növbəsinə girməyək. Heç kimin haqqını yeməmiş olaq. Mən bir gözəl təşkilatçılar namazdan başda olmaqdan söyünəmim. Siz Fərman müəllim. Elə də ki, Fərman müəllim.
Hər biriniz Bəşir qardaşım, sənətkarlar. Var olun, sağ olun, öz minnətdarım bildirirəm. Bir daha bayramımız mübarək olsun. Var olun. Bir daha bayramımız mübarək olsun. Sağ olun, bu bizim evimizin obamızın yetirmelerdir. Elbette bunlarla fethi edemeliyiz. Это что-нибудь грузинское? Может? Ну, конечно. Thank you.
bir qayğısı var. Hər həftənin 5-ci günü saat 10-da Dünya TV-də Asif bəy yarışmaya qatılır. Xahiş edirik ki, diqqət edəsiniz, səs verəsiniz, öz yerinizin, obanızın bir səsini biraz da uzaqlara aparıb çıxartmış olasınız. Vallah billah, burada oxuyan 10-cu oğlan var ha. Bax, Azərbaycan ələf-ələ eləsəniz, o sanda, o səsdə, o xalda, o gözəllikdə, o ətirdə səs tapan diyorsunuz. Bir daha sağ olun bəylər. İndi də sözü verir Asif bəyə. Buyursun. Çox sağ ol Fərman müəllim. Bir daha bayramınız mübarək olsun, əziz xalqım. Hər birinizin qarşınızda baş əyirəm. Göydə Allahıma, yerdə elmovuma və sənətimi arxalanaraq Dünya TV kanalında sənin ulduzun yarışmasına qatıldım, qəbul oldum, seçildim və bunu mən elimizə minnətdarıq, elimizə borçluyam. Sizlər üçün oxuyuruq, sizlər üçün yazırıq, sizlər üçün yaradırıq. Hər həftənin 5-ci günü gecə saat 10-da Dünya TV-də baxa bilərsiniz, izləyə bilərsiniz və sizdən dəstək olmağı arzu edirəm. Və həmsinin mənim bugün elmə obama, qayğıma görə, istəyimə görə, məhəbbətimə görə sözləri, musiqi, sözümün olan qabal mahnısı sizlər üçün ərmağan eləyəcəm. Fərman müəllim, buyur. Çox sağ olasın, yazırsan, yaradırsan, səsin digər böyük auditorlardan gəlsin və mən də təvəqqə eləm xalqımıza, Asifə dəstək olmaq lazımdır bu işdə. İnşallah, çünki elimizin adınla çıxış edir orada. Qalib olasan, qardaş, biz də səni dəstəkləyirik. Hamımız elimiz, obamız da sizi dəstəkləyəcək, Allah qoysa. Əlbəttə, çox sağ ol. Hamımız Asifi dəstəkləyin. Qabalın şərəfinə bir al, əl çalın, əllər çalın, görək qabal necə birdir. Qabalımıza eşq olsun. Hər bir kəsdən xahiş edirəm ki, qabalımızın adını layiqincə daşıyaq. Qabalımıza eşq olsun. Gəlsin gözəl musiqi. Mən lıxmışam, qabalın torpağı daşıyormuşam. Qabalda böyüyüb, mən lıxmışam, qabalın torpağı daşıyormuşam. Elimə qurban, özüm olmuşam, necə də gözəldi qabal kəndimiz. Elimə qurban, özüm olmuşam, necə də gözəldi qabal kəndimiz. Kəndimiz, kəndimiz, qabal kəndimiz. Eynlər obası qabal kəndimiz. Kəndimiz, kəndimiz, qabal kəndimiz. Səs alıq dünyaya qabal kəndimiz. Bahçası bağları heyvanarlıdır. Dağların zirvesi dümağarlıdır. Bahçası bağları heyvanarlıdır. Yaz payız besli toy nişanladır. Ses alır dünyaya qabal kəndimiz. Yaz payız besli toy nişanladır. Ses alır dünyaya qabal kəndimiz. Qabalda böyüyüb mən oxumuşam. Qabalın torpağı daşıyormuşam. Qabalda böyüyüb mən oxumuşam. Qabalın torpağı daşıyormuşam. Elimə qurban, özüm olmuşam. Necə də gözəldi qabal kəndimiz. Elimə qurban, özüm olmuşam. Necə də gözəldi qabal kəndimiz. Kəndimiz, kəndimiz, qabal kəndimiz. İgidlər obası qabal kəndimiz. Kəndimiz, kəndimiz, gözəl kəndimiz. Elimiz, obamız, qabal kəndimiz. Eş
Sosmazan ansambla, Kamil kardeş, Elmar kardeş, bu musikçilere. Qabalda böyüyüb mən oxumuşam, Qabalın torpağı daşı olmuşam. Qabalda böyüyüb mən oxumuşam, Qabalın torpağı daşı olmuşam. Elimə qurban özüm olmuşam, Necə də gözəldi qabal şəhdimiz. Qabala qurban özüm olmuşam, Səs salır dünyaya qabal şəhdimiz. Kendimiz kendimiz qabal kendimiz Gelinler obası qabal kendimiz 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 qabal kendimiz Nedimiz obamız qabal kendimiz Çok sağ olun, bir daha qabalımıza eşlik olsun. Dəstəyinizi gözləyirəm, sizin varlığınızı gözləyirəm. Həməşə var olun, bayramınız mübarək olsun. Çok sağ ol bəy, Allah sağ ol. Oğlar yurdu durgu torpaq, Sevinç gətir qucaq qucaq. Gürcistanımız bir gün ucalacaq, ay mənim Noruz bayramım. Tar kamanın dilə gəlsin, qoy bu dillər gülə gəlsin. Allahdan arz edirəm, evinizə nurələnsin, ay mənim Noruz bayramım. Bir daha qabaldan alqış gəlsin, Allah əllərinizi var eləsin, daima qovuşdurana şükür. Allah can sağlığına, yenidə də günə bayramlar keçirməyə Allah dağlı qismət eləsin. Oh
şunlarında güzel günlerini görmüş olan. Sağ ol, çok sağ ol. Bu vatan torpağının ağrısı çatda. Çatdaqdı mənim ürəyimde. Kardeşler, anının evveli sonu yoktu ama koy yine ana ayakları altındaki torpaq olsun. En son andınız. Sağ olun. Məqsədin səsini eşidən, məqsədin səsindən yurd atırı, yuva atırı gəlir. Məqsəd biraz da qabalın səsini, qabalın mahnısını, qabalın çalğısını Azərbaycanımızda yayınlayan, canımızda yayınlayan bir qardaşımızdır. Azərbaycan mayasın o, qayasın o ki, hər daşından o dil ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Sağ ol, mən sənin səsinin o taya getməyini, Azərbaycanımızla qol-qola hələ verməyini arzu edirəm. Bu işi görürsən daha qüvvətli ol, daha gözəl ol. Sağ ol. Çox sağ ol Ferman müəllim. Alqışlayan əllər var olsun. Bugün gözəl bayramdır. Hər kəsin bayramını təbrik edirəm. Hər kəsin ailəsində gözəl günlər arzu edirəm. Və bizim bu səsimiz, bu konsertimiz dünyanın hər bir yerində baxılacaq. Və hər kəs salamlayıram. Ferman müəllim sağ olsun. Bu yaxınlardan bildiniz ki, bizim qabal çəkilişimiz oldu. Onu mən qabalım üçün, elim üçün elədim. Və ayın 28-də yenə mənim təzə Bakıdan olan çəkilişlərim olacaq, baxa bilərsiniz. Və bir daha sizlərə gözəl günlər arzu edirəm. Bir gözəl alqışlar gəlsin, gözəl mahnı ilə. Ay sevgilimdir mahnılar. Ay sevgilim, gel sevgilim, bilirsen ki seni sevirem. Sağlam iken hasta yedim, bildi neden bana gülürsen. Ay sevgilim, gel sevgilim, bilirsen ki seni sevirem. Sağlam iken hasta yettim, indi neden bana gülürsen. Kaç seni görmeyeydim, o cürle sevmeyeydim. Sen bana söz deyene, lan onu bilmeyeydim. Kaç seni görmeyeydim, o cürle sevmeyeydim. Sen bana söz deyene, lan onu bilmeyeydim. Zaman eve pas uzanırmış, seven sevdiğine seviyorum. Sallan içer, deste
eskiden sevdiğini duyardım. Zamane vefasız olar mı? Seven sevdiğine doyar mı? Zamane vefasız olar mı? Seven sevdiğine doyar mı? Yaşasın her gününe. Bayramımız mübarek olsun. Herhalde bir sürat alkışlar. Min yaşa bey. Min yaşa. Sağ ol. Bize söz verdiğiniz için teşekkür ederiz. Eləcə də burada olan sənətkar qardaşlarımıza bayramlar mübarək olsun deyirik. Eləcə də analar, bacılar, qardaşlar, atalar, ağbıçəklər, hər birinizin bahar bayramınızı təbrik edirəm və sizlərə uzun ömür, can sağlığı, xoş günlər arz edirəm. Və əlbəttə ki, bir gözəl mahnı bizdən də gələcək. Bahar gələndə çiçəyə eşk olsun sanatkarlara, eşk olsun. Eşk olsun kavalerimize, eşk olsun.
Bir daha təbrik edilən Nisəvli bayramınız otasınız inşallah. Sağ olun Mahir bəy, biz də sizi təbrik edirik. Səsinizin həmişə bayramlardan, toylardan, şənliklərdən gəlməsini arzu edirik. Fərman müəllim söz veriniz üçün. Mən də təbii ki, öz növbəmdə bütün elimizi, obamızı, hər birinizi salamlayıram. Qovun Oğruz bayramı hər birinizə, hər bir evə, hər bir ocağa düşərli olsun, bərəkət gətirmiş olsun. Qoy bütün nəkə pis günlərimiz var, o tərəfdə qalmış olsun. Bu üzə gözəl-gözəl günlərlə gəlmiş olasınız. Bir daha hər birinizə can sağlıq, başda can sağlıq olandan sonra bütün hər bir şey gəlir sizləri tapacaq. Bir daha Novruz bayramımız mübarək olsun. Və bir gözəl mahnımız gəlir. Başımda durursam gülüm arda kalırsam Başarım gibi hayal yüreği susup alırma Başımda durursam gülüm arda kalırsam Kıvırdık var göğerim elimize bahar gelir Kedi sandın köverim gülüm arda kalırsam Kıvırdıklar göğerim elimize bahar gelir Kedi sandın köverim gülüm arda kalırsam Göğüzün arınları eridim Dağınlarım, masul bakışlarım, gülüm arda kalmışsın Yüzüm arınlarım, her gün dağınlarım, masul bakışlarım, gülüm arda kalmışsın Sağ ol bəy, min yaşa, min yaşa. Bütün əziyyəti keçən
icra başçımız Namaz bəy başda olmaqla hər bir kəsə mən müğənni qardaşlarımın, musiqisi qardaşlarımın adı ilə öz minnətdarımızı bildiririk. Təbrik edirik. Çox sağ olun, çox var olun. Allah sizi xoşbəxt eləsin. Bayramımız mübarək olsun. Allah razı olsun. Abidin. Usta Əli bəy eşidək. Usta yekdir. Yarı var gözəl duxduru, qatığı, qaymağı, pendiri şoru. Tükənməz naz nemət bu qabaldadır. Havalar qeyrətli, qızlar fərəhli. Duruna göz qulaqlı, sərin küləkli. Çoxdur mərd oğullar, pələng gürəkli. Əli bəy eytilik bu qabaldadır. Bu qabalın müəllimlərinin bayramı mübarək olsun. Tərbiyə verən bizim gənclərimizə Allah bütün müəllimlərə can sağlığı versin. Alqışlar düşmürün bizim ustad Əli bəyə. Bir alqış eləyin, əl çalın. Sizlər üçün oxuyuruq, sizlər üçün bugün buradayıq. Var olun. Akşam sabah oy çeşmənə bilirsən mi ne can oy canlar dolanır canlar dolanır boydadan alım yer ceyran var ola işte var mənim səsimdən oxu bülbül oxu yar boyansın Məcnun kimi deyib dağ nəğməsindən oxu bülbül oxu yar boyansın o belə neymən qoca gördü ürbəndin aşdı Könlüm məndən sizə əmanət demə bu dünyada qalım yaxşıdır Bir gün olar qohum qonşu yad olar demə ulusum var elim yaxşıdır Məclisə varanda özümü öymə Şeytana baş verib kimsiyə söymə Qüvvətli olsan da yazığı döymə demə var qüvvətim qolum yaxşıdır Xəstə qasım kimə qılsın dadını Canı çıxsın, özü çəksin odunu Yaxşı yigit yaman etməz adını Çünki yaman addan ölüm yaxşıdır Var ola işte Gördüm gözəlliyim bizə bildirir Naz eyləyi xəstə könlüm güldürür İşvəsi, qəmzəsi adam öldürür Qəmzəsindən haqqallar dolanır edirəm. Necə belə gözəl günlərə, necə belə gözəl vaxtlar keçirmiş olar. Sağ olun, bayramımız mübarək olsun. Oxumaq bizdən, qulaq asmaq, oynamaq da olar, oynaq mahnıdır. Buyur görək qardaş.
bayramınız mübarek olsun. Kim öleksi dersin görevimiz pastiye Min aşırsa sadgı zelam eman eman Apreşili sakart vela şengel asvale Min aşırsa sadgı zelam eman eman Lamatka sakart vela şengel asvale Temodur pasatat velo krasnasiya Temilepsi dasim vela vynosmasiya Temodur pasatat velo krasnasiya Temilepsi dasim vela vynosmasiya Minashe sasad gizelo emale male Namaskar sakat velo shengi natale Minashe sasad gizelo emale male Namaskar sakat velo Yaşa yaşa, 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 yaşa yaş